Zəngəzur dəhlizi mühüm geostrateji alətdir. Artıq burada qeyd olundu, o üç bucaqdakı yerləşir, tarixdən formalaşıbdır. Və burada Cənubi Qafqazda nəzarətdən söhbət gedir. Türk-Azərbaycan münasibətlərinə nəzarətdən söhbət gedir. İndi İranlılar ki, deyirlər ki, NATO koridoru şantaj edirlər, deyirlər ki, Turan koridoru. Türk dövlətləri təşkilatı faktı var ortada. Onların ittifaqı var ortada. İki gündən bir biz Qazaxıstanda, Qırğızstanda hərbi təlimlər keçirik. Yəni, Rusiya dediyimiz kimi, ənənəvi imperiya kimi, Rusiya imperiyası harada bərqərar olubdur? Türk torpaqları üzərində bərqərar olubdur. Düzdürmü? Tatarıstandan, Kazandan başlamış Sibirə qədər, Çuxotqaya qədər, Saxalinə qədər, Saka eli, Yakutiyə qədər. Yəni, ona görə əlbəttə ki, burada bir cazibadar bir modelin yaranmasında Rusiya maraqlı deyil, mütləq nəzarət eləməsidir. Bu məsələnin bir tərəfi. İran isə Rusiyanın müttəfiqi kimi, ki bunlar 1828-ci ildə Azərbaycanı bölüblər, hətta 1943-cü ildə Tehran konferansında Cənubi Azərbaycanda inqilab və Cənubi Azərbaycanın da Suriya birləşdirilməsi məsələsi vardır. Churchill başa saldı ki, Rusiyanı da, Farsları da, siz nə iş görürsünüz, belə şey eləməyin. Yoxsa bizim şairlər, təbliğatçılar, başda Süleyman Rüstəmov vaxtla xüsusi qruplar yaradılmış, gedirdilər. Yəni, keşkə o vaxt Cənubi Azərbaycan da Suriya birləşdirilsəydi, bugün Azərbaycan xalqı bölünmüş xalq olmazdı. Bugün Suriya dağlarında Azərbaycan xalqı bir xalq kimi çıxacaqdı. Amma görün nə qədər uzaq görən idilər ki, Ruslar da başa saldılar ki, Stalini başa saldılar ki, siz bu niyyətinizdən əlsək, kim nə bilir ki, Suriya nə qədər yaşayacaqdır? Yəni, bu mümkün olan şey deyil, belə bir süni dövlət. Və belə. İndi nədir? Zəngəzur dəhlizinə niyə İran bu qədər etiraz edir? Məsələn, ondadır ki, İran Zəngəzur dəhlizini dəhliz sadəcə dəhliz kimi görmür. İran Zəngəzur dəhlizini Azərbaycanın böyüməsi kimi görür. Və onun İranın məqsədi nədir? Daima Ermənistan adlı bir geostrateji alət var ki, onunla Azərbaycana təzyiq edirdi və onu öz vətəndaşı olan 30 milyon çox azərbaycanlıya xoxan kimi göstərirdi. Yəni ki, bax görürsünüzmü, siz deyirsiniz ki, İran belə filan müstəqillik belə şeylər ağlınıza gətirməyin. Gördünüzmü, şimaldakı 10 milyon soy qardaşınız müstəqil oldu, torpaqlarını 20% get, Allahınıza şükür eləyin, Fars soyunuzuna beyət eləyin. Biz nə deyiriksə, ondan oturun, durun ki, sabah erməni gələr, sizi də öldürər. Yəni, bu şəkildə. İndi o təhdid aləti İranın əlindən çıxıbdır. Bütün dünya gördü, İran da gördü, İranda yaşayan Azərbaycanlılar da gördü. Digər orada yaşayan müsəlman qardaşlarımız da gördülər. Yəni, Azərbaycanlı olmayan Farsı da, Kürdü də, Tatı da, Ərəbi də, bilin, Talışı da, hamısı gördü ki, Azərbaycan necə qüdrətli insandır. Yəni, İranda siyasəti, dini istismar edən siyasətçilərdir. Amma orada bizim dindaşlarımız var, görürsünüz. Yəni, etnik mənsubiyyətindən asılmır, hamısı bizim dindaşlarımızdır. Azərbaycanın bu hərəkəti, bu qalibiyyəti, bu zəfəri, mən əminəm ki, onların etnik mənsubiyyətindən asılı olmayaraq, bütün müsəlmanları, dediyim kimi, Farsı da, Kürdü də, Bəlucu da, Ərəbi də, Qaşqayı da, Türkmən də, hamısını sevindirdi. Nəticə itibarilə, səmimi möminlərimiz ki, orada yaşayır, onlar gördülər ki, Azərbaycan ermənilərin donuz bağladığı məscidlərimizi azad elədi. Yəni, bu, amma İran siyasəti belə görmədi onu. İran fikirləşir ki, Ermənistanı gücləndirmək lazımdır və mütləq üçüncü bir Ermənistan-Azərbaycan müharibəsinə nail olmaqdır. Məqsəd bundan ibarətdir. Bax, o 42 kilometrlik əraziyə əgər hər hansı bir Amerikanın təklif elədiyi kimi üçüncü bir neytral şirkət gələcəksə və yaxud Rusiya gələcəksə, o yol açılacaqsa, o yolda nəzarət bərpa olunacaqdır və Hindistandan, Mumbai limanından gəlir bütün yüklər Bəndər Abbasa, indi də Çabaharı təmir. Çabahar limanını Hindistan 100 illik yarendiyə götürür və Çabahar limanından İranın şimalına gələn dəmir yolları var ki, onlar bəzi hissələrdə yoxdur. Böyük dəmir yollar, böyük xəttlər çəkirlər ki, Ermənistana rahat-rahat silah ötürsünlər, rahat-rahat silah ötürsünlər. Belə olan halda İran artıq Ermənistana silah ötürə bilməyəcəkdir. Olacaq Azərbaycanın nəzarətində, ya Rusiyanın nəzarətində və s. İran getməyəcək. Birincisi bu məsələ kimi. Yəni Ermənistanın zəifləməsini İran özünə təhdid kimi görür.